Çox dəyərli izləyicilərim, sizi kanalımdan salamlayıram. Xoş gördük kanalımda. Bugün təndir çörəyi dadında, ətri belə təndir çörəyi kimi gözəl olan çörək hazırlamışam. Hazırlama qaydasına keçək. Bizə burada 1 kiloqram un lazımdır. Üzərinə 1 xörək qaşığı duz, 1 xörək qaşığı maya əlavə edirəm və apardığı qədər su istifadə edirəm. Una xəmiri yoğururam. Yəni suyun ölçüsünü desəm, hardasa 2 stəkan yarım su istifadə elədim bu una. Burada xəmiri möhkəm yoğurmuram. Sığ xəmir yoğururam. Yəni burada indi özünüz görəcəksiniz. Xəmiri yoğururam. Ələ yapışan sığ xəmir alınır. Amma yoğurmaqdan dayanmıram da. Bir xeylam xəmiri yoğururam ta ələ yapışmayana qədər. Hər dəfə qeyd edirəm əziz xanımlar, xəmiri yoğuranda bacardıqca çox yoğurmaq lazımdır ki, xəmir demək olar adamın əlində gəlsin. Baxın, bayaq xəmir necə ələ yapışırdı, indi isə o qədər yoğurdum ki, xəmir deməli ələ yapışmır. Bu formada. Yoğurduqdan sonra üzərinə biraz duru yağ çəkirəm ki, yəni üzərinə salafan qoyacam, salafana xəmir yapışmasın deyə. Daha sonra qoyuram xəmir acısın, yəni gəlsin. Hardasa 2 dəfə, 3 dəfə həcmi artır xəmirin. Xəmir acıdıqdan sonra kündələyirəm. 2 dənə kündəyə bölürəm. Burada 2 hissəyə bölürəm, yəni 2 kündə hazırlayıram. Əlimi duru yağa batırıram və rezin süfrənin üzərinə də duru yağ çəkirəm ki, kündəmiz ora yapışmasın. Təbii ki, istəsəniz unla da kündələyə bilərsiniz. Əziz xanımlar, qeyd edeyim ki, yəni bu elə əsl təndir çörəyinin reseptidir. Yəni nə mənada deyirəm. İndi çörək bişiririk, adətən o çörəyə biraz nə bilim duru yağ qatırıq, bir qaşıq da olsa şəkər tozu qatırıq. Yəni vaxtı ikən belə bir şey yox idi. Yadıma gəlir ki, yəni mən uşaq olanda mənim anam, Allah bütün anaların canını sağlam eləsin, dünyasını dəyişən valideynlərimizin də o dünyasını versin. Rəhmətli anam təndirə həmişə çörək bişirirdi. Yəni ora artıq heç bir şey qatmırdı. Sadəcə un, su, duz və o vaxtda ac xəmirə deyirdilər. Yəni maya da qatmırdı. Ac xəmir olurdu. Hər dəfə xəmir yoğuranda həmən ac xəmirəni qatırdı. Təzədən yeni xəmir, təzə xəmirdən təzədən ayrı qabda götürürdü ki, gələn dəfə xəmiri yoğuranda onunla yoğursun. Yəni şəkər tozu, yağ qatmırdı xəmirə. Çox da gözəl təndir çörəyi alınırdı. Yəni mən də bu günləri çörəyimizə, xəmirimizə əlavə heç bir şey qatmamışam. Sadəcə maya, duz və su. Xəmiri yoğurmuşam. Xəmiri kündələdikdən sonra kündəyə gəlir və listə yağlı kağız sərmişəm. İndi belə bir kağız olmasa da xanımların evində fərqi yoxdur. Listə yağ çəkə bilərlər və yaxud un səpə bilərlər ki, xəmir yapışmasın. Forma verirəm çörəyə, eynən təndir çörəyi formasında, uzunsov forma. Mən hər dəfə evə çörək bişirəndə demək olar bu formada hazırlayıram. Yəni uzunsov forma verirəm təndir çörəyi kimi. Çörəyin də üzərinə xəmiri kündəliyib yayanda üzərinə qatığı, su qatıram biraz, ayran kimi eləyirəm, biraz qatı ayran. Çörəyin üzərinə çəkirəm. Yəni mən əvvəldən belə görmüşəm, çörəyi hazırlayanda çox gözəl ətri gəlir. Alt üst qızarana qədər sobada bişirirəm. Bişəndən də sonra elə isti-isti çörəyin üzərinə yenidən ayran vururam. Təsəvvür edin ki, isti çörəyə bu ayran dəyəndə o qədər gözəl ətri çıxır ki, çox gözəl ətri gəlir. Nə bilim, mən hər dəfə çörək bişirəndə elə bir keçmişə qayıdıram. Eynən anamın təndir çörəyi ətri gəlir, elə bilirəm bu çörəkdən. İnşallah siz də bu qaydada hazırlayın. Yəni elə bir adam var çörək bişirəndə üzərinə yumurta vurur. Yəni zövqdən asılıdır. Məsəl üçün mən öyrəşməmişəm çörəyin üzərinə yumurta vurmağa. Külçənin üzərinə yumurta vura bilərəm, süd çörəyin üzərinə yumurta çəkirəm. Amma sırf bu formada çörək bişirəndə mən üzərinə ayran çəkirəm. Çox gözəl ətri gəlir. Kəşkə bazarsaydım buradan ətrini sizlərə ötürərdim. Həqiqətən də, yəni elə bu çörəklə vallahi nə ət, nə heç bir adam yavanlıq istəmir. Elə pendirlə isti çörək ləzzət eləyir. Yəni necə uşaqlığımızdakı kimi. İnşallah bəyəndiniz. Çörəyi kəsirəm burada, göstərirəm. Həm də yəni eynən təndir çörəyi kimi nazik. Yəni bizim zonada təndir çörəyini belə uzunsov, nazik bişirirlər. Əziz xanımlar,
İzlədiyiniz üçün təşəkkür edirəm. İnşallah kanalımda yeni videolarla görüşənədək sağ olun, sağlıqla qalın.